Salam dəyərli vətənlərim, mövzumuz belədir. İlham Əliyev peysərə mi verməliyik? Şəhidlərimizin qanı yerdə, şəhidlərimizi generalımıza qədər satan xain Nəcməddin və onun xain şəbəkəsi azadlıqda yenə də xalqımızı satmaqda davam edir. Yenə də əsgərlərimizi satmaqda davam edir. Nəcməddin və onun xain şəbəkəsi. Yenə deyirəm, yüksəklik ermənidə. Vahidli Ağdam kəndində yaşayış ola bilməz. O yüksəklik imkan verməz. Rayon Bakı-Ceyhan kəməri Tanap-Tap layihəsi strateji əhəmiyyətli, Azərbaycanın ən böyük strateji əhəmiyyətli hissəsi təhlükədə. Gəncə-Qazax zonası təhlükədə, ümumiyyətlə Azərbaycan təhlükədə. Qarabağ işğal altında axşam da meydana çıxanları döydürürsən, Qarabağ istəyənləri döydürürsən. İlham Əliyev, sənin fikrincə biz peysərə mi verməliyik? Ola bilər sən peysərə vermisən, verəcəksən, verməkdə davam edirsən. İlham Əliyev, biz peysərə mi verməliyik? Elə bilirsən güllənin qabağında ölən, öldürülən əskərlərimizi biz yaddan çıxardacağıq. Onları satan generala biz istefa deməyəcəyik, Nəcməddinə. İlham Əliyev, siz bizi nə hesab edirsiniz? Elə bilirsiniz o polislərlə, daxili qoşunla, hansısa bir qüvvələrlə bizə qarşı gələ biləcəksiniz? Dünən yarım milyona yaxın yüz minlərlə insana qarşı gəlmək olardı mı? İnsanlar azalanda güc tətbiq elədiniz elə? İlham Əliyev elə? DTQ, Milli Məclisdə DTQ-nın generalı, o fahişə, Fəxriyə Xələbovanın qardaşı DTQ generalı. Orada özlərim cəmaatı dağıtmaq üçün, insanlar da azalmışdı, dağıtmaq üçün Milli Məclisin qapısını açdılar. Ramil Usubov girdi, o girdi. Və ora bir neçə adam girdi. Bunu sanki zorakılıq kimi dəyərləndirdin, ha, İlham Əliyev elə. İlham Əliyev, sən peysərə verə bilərsən. Sən və ailən peysərə verə bilər. Çünki siz ünsürsünüz. Siz türk deyilsiniz. Siz türkün düşmənisiniz. Siz hamınız, özünüz də, bakanlarınız da ermənidir. İlham Əliyev, siz arvadınızla Rubenin stolunda otura bilərsiniz. Ruben Vardanyana arvadını verə bilərsən, özünü verə bilərsən. İlham Əliyev, sən hər cürə şərəfsizlik edə bilərsən, çünki buna layiq sən buna. İlham Əliyev, amma bu xalq peysərə verməyəcək. Bu xalq kişiliyini çıxardıb İlham Əliyev göstərəcək. Bu xalq bilir ki, artıq nicatı meydanlardan keçir İlham Əliyev. Bu xalq bilir ki, bunun nicatı meydanlardan keçir. Nə? Çıxartın ora 5-6 nəfər, 5-6 yox daha doğrusu bir neçə 100 nəfər Maykalı İlhamla irəli, İlhama görə yığışıma. Əzəm ədəm yenə səslənirəm. Yenə o qara maykalı, ağ maykalı, indi hansı figurada viddə çıxacaqlar. Elə adam mitingdə İlhamla irəli, Heydərin ruhu bizə kömək olacaq deyəndə onun şalvarını çıxardın, ha. Orada durub əl çalmayın, belə eləmin, şalvarını çıxardın. O mitingdə bizi qınayanlar da dünənki hadisədən sonra bildilər ki, İlhamın çevik polisinin, nazirlərinin harasını öpsəniz, kuda duy, atdu da xuy. Orada nə çıxacaq sizə qarşı? Ona görə, əziz həmvətənə, bu rejim getməlidir. Çünki bu rejim xalqın tələblərini, tələbatını ödəyə bilmir. Bu rejim getməlidir. Türkiyədə səssiz qalmamalıdır Azərbaycanı bütün lazım qaydada müdafiə eləməlidir. Əliyevlərə lazımsa təsir eləməlidir. Putinin qucağında oturub Erdoğanla, Türkiyə ilə dostluq eləyən Əliyev nə Türkiyəyə lazımdır, nə də Azərbaycana lazımdır. Genelkurmay Başkanı, əskərlərimizi satanı, həbs eləyənməyən, öz qudası, Azərbaycan dilində bir cümlə bilməyən Azərbaycan dilində, Rusiyanın milli qəhrəmanı, Rusiyanın generalı, rayonlarımızı verən, 10 minlərə insanlarımızın qanını tökən, Nəcməddini çıxarda bilməyən Ali Boşkomandan istifaya getməlidir. Vəssalam. İlham Əliyev, xalq qalqacaq. Bu gün də xalq meydanda Qarabağ istəyəcək səndən o tələblərini, səfərbərliyi, Nəcməddini tutulması, xain şəbəkəsinin tutulması və s. Bu gün də xalq tələb eləyəcək səndən. Bu gün sabah da tələb eləyəcək. Xalq meydanda olmalıdır. Allaha and olsun. Həbsdə olanlarınızı qıracaqlar kütləvi. Orduda olanlarınızı kütləvi qıracaqlar. Azərbaycan adlı dövlət olmayacaq. And olsun Allaha. İnanın mənə. Mən bunları ikiliydi deyirdim bundan qabaq. Mənə gülənlər var idi. Anasının, bağışçısının başını tutan trollar mənə gülürdü. Gördünüz mü? Tunelin biri ortaya çıxdı, bəli. Orada tuneldən gəliblər. Tunelin biri tozda ortaya çıxdı. İlham Əliyev,
Mən xalqa çatdırmışam Tərtər, Göygöl, Coranboy istiqamətində də ermənilər tunel inşa ediblər. Gəncə şəhəri, sabah sizi də təhlükə gözləyə bilər. Azərbaycan təhlükə altındadır. Azərbaycandan bu erməni ünsür Əliyevlər rədd edilməlidir. Bir mənalı olaraq. Hani adama bak, gör bizi necə doluyub. Hə, fikir verir. Yüksəli yerməndə, rayon təhlükədə, iki kənd elə bil erməni işğal eləməsə də qismən işğal deməkdir. Kəndin ortasında olan dağ erməni ələ keçiribsə, o kətdə yaşayış ola bilərmi? Yaşayış ola bilərmi, sizdən soruşuram. Qismən işğal edilib. Fikir verin deyələnə, bununla Əlibəyliyə də təhlükə yaradıb, bütün rayona təhlükə, bütün bizim strategiyamıza təhlükə yaradıblar. İnanın mı? Deyir, indi xalq meydana çıxan kimi ateşkəs elədilər. Dünəndən indiyə kimi saat 19:27-20:27-dir burada. Bir dənə güllə atılmıyor. Demək ki, bu danışılmış müharibəymiş. Demək ki, bu danışılmış savaşıymış. Gördünüz mü mən deyən oldu? Xalq meydana çıxan kimi, demək ki, danışılmış savaşı, savaşa dayandırdılar. Bir dənə də pilotsuz təyyarə göndərdilər, o da bomba atmadı. İndi fikir verin. Dünən gün ortaya kimi, saat 2-yə kimi bizimkilər döşüyüblər. Bizimkilərdən 5 qat artıq saat 2-dən sonra ermənilər döşüyübdür. Banisəni vurublar, Banisəni köçürüblər Qazaxa və s. və ilaxır. Neysə, sözüm ondadır. Müharibədir, müharibənin qanunları var. Başa düşdük, hər iki tərəfdən itki var. Bizimkilərin hamısını satıblar. Nəcməddin və onun xain şəbəkəsi satıb hamısını. And olsun Allaha satıb. İndi İlham deyir, şəhidlərin qanı yerdə qalacaq, ateşkəsi oldu. Deməli, Nəcməddin Sadıqov, xain şəbəkəm, öz işinlə məşğuldur. Qarabağda, işğalda, bu boyda yaralı, bu boyda şəhid, İlham Əliyev deyir, ateşkəs elədim. İndi elə bilir ki, İlham Əliyev, biz deyəcək, şükür Allahı, cənab prezident, ateşkəs oldu, şükür Allaha, sakitçilikdir. Ayə, nə sakitçilikdir? Ayə, nə sakitçilikdir? Ayə, sən bizi peysər mi hesab edirsən, İlham Əliyev? Sən bu xalqı nə hesab edirsən? Peysər sənsən, sənin sülaləndir, paşa evlərin sülaləsidir. Bu xalq hər gün meydanda olacaq və direniş göstərəcək. Bu xalq iki cəbhədə savaşır. Səngərdəki Ermənistanla, Səngərin o üzündə, bir də ermənidən törəyən Əliyevlərlə. Axırıncı son sözüm. Ermənilər, ermənilərin liderləri hesab elədikləri statuslar yazıblar. Bizimkilərlə savaşırlar da media savaşı. Deyirlər ki, siz Qarabağ arzuluyorsunuz. Biz deyir, elə sistem qurmuşuq ki Bakıda. O hakimiyyət bizimdir, bizə işləyir. Siz heç Bakıdan qırağa addım atanmazsınız. Nə Qarabağ arzuluyorsunuz? Sizin deyir, nazirləriniz, prezidentiniz bizim adı, bizim layihəmizdir, orada dur. Siz deyir, biz bu sistemi biz qurmuşuq. Azərbaycanı biz idarə edirik, deyir. Siz nə danışırsınız Qarabağ arzuluyorsunuz? Əzəmədən, bu milli olmayan, milli olmayan rejim getməlidir. Bu arvadını Erməniyə verən, ona buna verən, bu şərəfsiz, alçaq, peysər, binamus, əxlaqsız Əli Paşayevlər rejimi getməlidir. Bunun üçün də meydanlara tökülmək lazım. Başqa adımız yoxdur. Onsuz da Türkiyə dəstək verdi. Onsuz da Türkiyə dedi ki, bir də həmlə olarsa Ermənistanı vuracaq. Türkiyə onsuz da dedi ki, bir də həmlə olsa Ermənistanı vuracaq. Biz qalxaq qardaş işimizi görək. Biz qalxaq işimizi görək. Tələblərimizi irəli sürək. Xalqın tələbini yerinə yetirməyən prezident rədd olmalıdır. İlham Əliyev. Peysər özün ola bilərsən. Biz peysər deyilik.